planetin təxminən hər 7 sakini miqrenə əziyyət çəkir. Ümumdünya Səhiyyə Təşkilatının məlumatına görə xəstəlik əhali arasında əlilliyə səbəb olan səbəblər siyasında 9-cu yerdədir. Rəsmi olaraq nevroloji xəstəlik hesab edilən miqren bir tərəfli lokalizasiya və zonquldayan baş ağrısı ilə xarakterizə olunur. Bir neçə saatdan 2-3 günə qədər davam edir. Miqrenin inkişaf mexanizmi hələ tam başa düşülməyib. Səbəblərinin ən çox genetik meyillik, həmçinin beynin neurofizioloji və biokimyəvi prosesləri olduğuna inanılır. Qadınlar kişilərə nisbətən təxminən 2 dəfə daha çox miqrendən əziyyət çəkir. Xəstəlik 50 ildən sonra adətən geriləyir. Miqren tutmasına tamamilə fərqli amillər səbəb ola bilər. Qidalanma, stres, hava dəyişikliyi və s. Onlara triggerlər deyilir. Həkimlər bu faktorları müəyyən etmək və mümkünsə gələcək miqrenlərin qarşısını almaq üçün miqren gündəliyi saxlamağı məsləhət görür. Müəyyən qidaların miqren tutmalarının inkişafına kömək etdiyinə inanılır. Bunlara şokolad, sitrus meyvələri, pendir, şərab və qəhvə daxildir. Xatırladaq ki, dünya şöhrətli azərbaycanlı alim Məsud Aşinə miqren xəstəliyinin dərmanını tapıb. O bu nəticəni bir qrup alimlə birlikdə əldə edib.